Deməli, bir neçə ay bundan əvvəl mən Almaniyada full-time iş təklifi aldım və bu videoda istəyirəm sizə öz təcrübəmi bölüşüm. Yəni nə də olsa Azərbaycandan Almaniyaya 4 il bundan əvvəl mən magistr oxumaq üçün gəlmişdim, DED təqaüdü ilə. Yəni istəyirəm göstərim sizə ki, yəni məndə necə oldu, nə qədər vaxt çəkdi iş tapmağım, ümumiyyətlə axtarış prosesi çoxmu çətin idi? Alman dili nə qədər lazım oldu, ümumiyyətlə lazım oldumu, sonra hansı saytlardan istifadə elədim və iş təklifini alandan sonraki proses və s. Bu kimi məsələlərdən danışacağam. Bunlardan danışmaq istəyirəm. Gəlin başlayaq. Bilirsiniz ki, mən Ştada işləyirdim də. Ora girəndən bir neçə ay sonra başa düşdüm ki, mən oradan full-time iş təklifi ala bilməyəcəm. Yəni böyük ehtimal ki, nə öz komandamdan, nə də ümumiyyətlə şirkətdən. Yəni belə deyim, düşündüm ki, mən oranı gözləsəm ki, mənə full-time iş təklifi versin, axıra kimi tələbəliyi qutarana qədər oranı gözləsəm, öz gələcəyimi çox böyük riskə atmış olacağam da. Ona görə dedim ki, okey, gəl burada müraciətləri eləyək, amma paralel olaraq başqa, yəni xaricdəki yox, şirkət xaricindəki işlərə də müraciət eləyək. Və ümumiyyətlə burada səbəb nə idi? Məsələ sənin yaxşı olman məsələsi deyil. Artıq bilirsiniz, şirkətdə çoxlu working student olandan sonra ümumiyyətlə girdiyiniz şirkətə fikir verin. Çoxlu mu working student var? Əgər çoxlu working student varsa, burada biraz full-time iş təklifi alma sual altına girə bilər. Çünki onsuz da kifayət qədər working student var və yəni də adamlar istəyirlər ki, working studentdən işi bağlasınlar da. Çünki daha az ödəniş eləyirlər. Bir full-time işçi ilə müqayisədə. Sığorta və s. ilaxır. Və mən öz iş yoldaşlarımdan da, tələbə iş yoldaşlarımdan da mən ilk tələbə deyildim də orada nə də olsa. Məndən əvvəlkilər də var idi və onların axırı heç yaxşı olmamışdı da. Qəbul olanlar da onlar idi ki, məsələn, onların öz komandalarında və yaxud da başqa bir komandada kimsə xəstələnib və yaxud da onun analıq məsuliyyəti qabaqdan gəlir, bir il olmayacaq burada. Ona görə onu əvəz eləyirdilər. O elə bir tələbə ilə qısa müddətli bir müqavilə imzalayırlar. Təbii ki, bütün tələbələrlə bu belə deyildi, amma ümumi götürəndə belə necə 90%, 95% bu hal yaşanırdı. Mənim okey, müraciətlərimi onda başlayım eləməyə. Bu da onlar təxminən keçən ilin oktyabr və noyabr ayları, o ərəfələrdir. Müraciətlərimi əvvəl başlayanda çox da seçici davranmırdım. Yəni belə deyim, məsələn, bankdır, müraciət eləyirdim. Yemək sahəsi, FMCG-də yemək sadəcə onun üçün yemək getmir, amma nəsə də məsələn bu sahədə olsun, farmada olsun. Yəni halbuki öz məqsədim əczaçılıqda qalmaq idi də. Çünki mən elə əczaçılıqdaydım axı Ştada da. Dedim okey, mən elə orada da qalmaq istəyirəm, amma qoy hər şeylə ümumi başlayaq da. Başladım və müraciətlərimi eləyirdim və hansı saytlardan istifadə eləyirdim əvvəl? LinkedIn-dən, Glassdoor saytından və Indeed.com. Bu 3 dənə yerdən. Bir də şirkətlərin öz saytlarından, iş portallarından. Necə oldu və bu müraciətləri elədim. Paraleldə bu arada həm Ştadakı tələbə işim gedir, həm dekabrında 2024-ün mənim C1 imtahanım gəlirdi Alman dilindən. Və bunların hamısını bir arada saxlamaq və paralel bitər işlərə müraciət eləməyə çalışırsan da. Yəni doğrudan çox çətin idi, amma bitər adam həll eləyirdi və müraciətləri başladım. İlk müraciət elədiyim yerlərdən geri dönüş gəldi. Məni intervyu dəvət elədilər. Hətta birisində çox yaxşı alındı. Sonra məni orada fiziki olaraq görüşə dəvət elədilər. Amma mən sonra imtina verdim. Halbuki orada mən full time alacağıma 99% əmin idim də o axırı yaxşı gedəcəkdi. Yəni ilk elədiyim müraciətlərdən birindən birbaşa full time almaq imkanı da. Amma işin özünü bəyənmədim. Şirkət də bəyənmədim. Ona görə dedim okey, nə olsun, yəni qalsın, davam eləyək. Sonra birindən də o birisi çağırılan intervyuya da girdim. Bu dəfə onlar məni kəsdilər. Okey, mən davam eləyirəm və gördüm ki, çox da səs gəlmir də, yəni bu formada getmir. Dayandırdım, artıq
yanvardan başladım bu ümumiyyətlə strategiyanı dəyişməyə çalışdım da. Dedim, okey, sən nə istəyirsən? Sən istəyirsən ki, farma sahəsində qalasan. Okey, farma sahəsində qalmaq istəyirsənsə, onda fokusunu tamamilə farma sahəsinə ver və ümumiyyətlə, okey, farma olmasa da, ümumiyyətlə sən farma olsun olmasın, nə istəyirsən o şirkətdən də, necə bir şirkət olsun, bunu profili müəyyən elə. Və bu profili falan düşünəndə mən başa düşdüm ki, okey, mən elə bir şirkət istəyirəm ki, o şirkətin fəlsəfəsi, belə deyim, ümumilikdə ya da belə deyək, şirkət mədəniyyəti mənə uyğun olsun. Şirkət deyək ki, məsələn, Kununu və yaxud da Glassdoor saytı var. Məsələn, o sayta girib baxırdım. Hər bir təsəvvür edin ki, artıq bir müddətdən sonra, yəni yanvar ərəfələrində müraciət etdiyim yerlərdə artıq çox seçici olaraq deyirəm, okey, mən müraciət edirəm. Okey, girim, daha sonra müraciət eləməzdən əvvəl. Girdim, baxırdım ki, okey, bu şirkətə bu rəylər verilib. Negativ hansı fikirlər var? Çoxmu hiyerarxiya çox böyükdür və yaxud da və s. Orada hər cür şey görürsünüz, ya da ödəniş nətərdir. Yəni bu kimi detallar ya da benefitlər necədir? İşçiyə olan benefitlər, onu məsələn baxırdım. Bu formada bunların hamısının belə balanslı olduğu bir şirkət istəyirdim də. Ona görə də belə tutub ki, belə bir qərara gəldim ki, okey, belə eləyək. Biz bəyəndiyimiz bütün belə deyim, şirkətləri, onların saytlarını yığaq bir araya və hər gün onların saytlarını yoxlayaq. Onların iş portallarını yoxlayaq. Təsəvvür edin, bu formada hər gün girirdim, baxırdım. Xüsusən də gözüm farma şirkətlərində idi də. Bir də gördüm ki, təzəsi gəldi, müraciət edirdim elə. Yəni təzə. O LinkedIn-ə mi gedər, ondan sonra mı paylaşır? Orası getdi. Düzdür, LinkedIn-ə də hələ də baxıb elədiyim müraciətlər var idi. Amma mən daha oturub LinkedIn üzərindən əsas şeyi götürüm, ya yaxud da Glassdoor və Indeed bunları əsas götürüm eləyim. Bu məsələni artıq eləmədim. Bu strategiyanı dəyişdim. Nəticə necə oldu? Nəticə oldu ki, Opella'ya, yəni o vaxt Zanofi idi də adı. Zanofi'yə müraciət elədim, bu işi gördüm, müraciət elədim və paralel olaraq başqa şirkətlərdə də ad çəkməyəcəm, amma başqa farma şirkətlərində də müraciət elədim və oradan da geri dönüş gəldi. Fevral ayında geri dönüş gəldi. İntervyuya məni dəvət etdilər. Dedimsə 3 top şirkətin, hansı ki ağlımdaydı, daha şey var. Əsas ağlımda olan şirkətin 3-ündən də mənə geri dönüş gəldi. Okey. Girdim, biri ilə danışdım. Orada çox açıq, menecerindən çox açıq danışdıq. Mənə dedi ki, bax, mənə bu tip adam lazımdır. Yəni, sən çox işləyəcəksən, dedi. Belə olacaq, elə olacaq. Mən açıq dedim. Mən də qulaq asdım. Mən də öz fikirlərimi bölüşdüm ondan. Və mənə sonunda dedi ki, okey, onda mənim üçün dedi uyğundur. Bu görüşdən sonra otur bir düşün və mənə xəbər elə. Mənə xəbər elə və dedim, görürsən də mən səndən kifayət qədər açığam. Sən də məndən açıq formada əvvəlcədən, yəni əgər şübhən varsa nəyinəsə bağlı, mən vaxt itirmək istəmirəm də. Elə əvvəlcədən bağlayaq məsələni. Mənim okey. Bağladım və oturdum, düşündüm. Gördüm ki, yox. O şirkət daha doğrusu yox. O pozisiya mənə uyğun deyildi. Mən o qədər işləmək istəmirdim. Mən həyat, work-life balance-ımın olmağını istəyirdim. Mən belə deyim, o komanda bəzi detallara çox girmək istəmirəm. Nəsə də oradakı bir sıra səbəblərə görə ürəyimcə olmadı və götürdüm ona yazdım ki, mən davam eləməyəcəm də, yəni. Nəysə, o 3 dənə şirkətdən biri belə getdi. İkinci şirkət Zanofi. Zanofi ilə danışdım və ilk görüşümüz çox yaxşı keçdi. HR çox şirin. Bu arada alman dilində danışıram onunla. Məsələn, o birisi indiyə qədər ki, bütün intervyular falan, hər şey o birisi şirkətlərlə, yəni ingilis dilində olmuşdu. Amma Zanofi'də alman dilində oldu. Tanışlıq videosu deyirəm, tanışlıq görüşü idi və yaxşı keçdi. Onlayn davam eləmək yəni şeydir ki, okey, davam eləyək. Davam elədik, yəni növbəti mərhələyə keçdim və o birisi yerdən də qəbul dediyim intervyuya dəvət, o 3-cü yerdən də
o ərəfədə də oradan da gəldi ki, bəs mart ayına bir görüş var. O da bayağı var idi o vaxtda. Nəysə, mən də paralel olaraq hələ o görüşə gəlib çatana qədər Zanofi ilə davam edirəm. Zanofinin artıq ikinci görüşü şey oldu. Fiziki olaraq ora getmək və belə çox da çətin olmayan bir tapşırıq vermişdi. Sadəcə sənin presentation skill, prezentasiya etmə bacarıqlarını yoxlamaq istəyirdilər. Ona görə də elə bil məni ofisə dəvət elədilər də. Mən də getdim ofisə və ofis çox qəşəng ofis idi. Amma belə şeylərdən çox da şey eləmirəm. Yəni gözüm əsas odur ki, orada işləyəcəm insanlar yaxşı olsun. Orada pis enerji alsam, nəsə xoşuma gəlməsə, əminəm ki, sonra da o davam eləyəcək də. Və danışdım, elədim. Orada öz menecerimlə, departament rəhbərimizlə falan oldu görüşümüz və mənə verdikləri tapşırıq çox sadə bir şey idi. Yəni belə qeyri-adi bir şey deyildi. Yəni oradakı görəcəyim işin elə bir yalandan bir dənə case hazırlamışlar ki, sadəcə sən dinləmirsən ki, necədir. Sadəcə belə bir məsələ oldu ki, getdim ora mən. Mənə əvvəlcədən menecerim demişdi ki, bəs bu arada bütün yox, bir dəqiqə unutdum, sizə səhv dedim. Deməli, ikinci görüşüm əslində menecerimlə, yəni hiring manager ilə Zoom görüşü idi. O görüşdə də əvvəlcə alman dilində başladıq. Bütün əsas alman dilinə getdi. Sonra mənə dedi ki, mən sənin ingilisini yoxlamalıyam və orada ingilis dilini yoxlamalıyam deyəndə öz-özümə deyirəm ki, mən ümumiyyətlə öz həyatıma bir belə ki, ingilis dili həyatıma gəlib dönüb baxdım, dedim ki, girl, this is what we have become. Yəni bizim ingilis dilimizi yoxlamaya çalışırlar. Alman dili qalıb qaldı, bizim ingiliscəmizi yoxlamaya çalışırlar. Çox qəribə idi. Nəsə danışdım. Bu arada ingilis də keçəndən sonraki mənim surətim, mənim özümü orada göstərməyim elə o çox yaxşı şey idi. Bu arada alman dilində olmasına baxmayaraq məsələn görüşlər əvvəlcədən ChatGPT ilə hazırlaşırdım və bu formada davam edirdim. Nəysə, və hiring managerlə görüş yaxşı oldu. Mənə ona görə 3-cü görüşə dəvət etdilər və həmin o 3-cü görüş əslində fiziki olaraq prezentasiya məsələsi idi. Və mən menecerim mənə demişdi ki, biz səndən ingilis dilində olacaq. Sənin prezentasiyanı eləməyin ingilis dilində olacaq, amma sual-cavab və s. bunlar alman dilində olacaq. Mən dedim, okey. Yəni elə ingilis dilində də belə şey eləyib, baxıb belə getmişdim də. Hazırlaşmağa da ehtiyac yox idi. Getdim və departament rəhbəri mənə dedi ki, tapşırıqlardan ilk bir dənəsini alman dilində şeylərdə oydu. Mən şok, mən vəfat. Siz görsəz mən nə qədər bərbad. Yəni cümlənin isimləri ingiliscə, feilləri ingiliscə. Yəni bəzilərinin isimləri, bəzilərinin feilləri ingilis dilində. Yəni belə çox pis oldu yəni. Sonra davam elədik, amma biz belə bir şey deyim. Bu çox pis olmasına rəğmən qalan o aura məsələsi, sənin orada danışdığın şeyin kontenti, belə deyim. Mən elə oldu ki, ona dedim ki, bunu mən bilmirdim də əvvəlcədən. Zaten ingilis dilində olan hissə tapşırığı görəndən sonra orada başa düşdü ki, mən yəni belə deyim, alman dili üzərindən cac eləmədi də, o üzərindən, o tərəfdən dəyərləndirmədi, belə deyək. Özü ümumiyyətlə məndən danışanda da məsələn alman dilində suallarını verirdi bütün. Dedim alman dilində davam eləməyim üçün heç problem yoxdur da. Sadəcə mən dedim lazım olanda ingilis dilinə keçmək istəyirəm. O dedi ki, okey. Və o formada elədik ki, çox yaxşı oldu. Yəni bu mənada verdiyim cavablar onun üçün o qədər belə dolu oldu ki, onun üçün o alman dili məsələsi problem yaratmadı. Həm də alman dilin belə deyim, o tapşırığı çıxmaq şərtilə o qədər də pis vəziyyətdə deyildi. Yəni o tapşırıq sadəcə mənim üçün gözlənilməz bir şeydir. Çünki orada mən terminlərə müəyyən terminlər istifadə etməli idim və o UAT belə deyim də, UAT-nin özündə test edirsiniz, user testing. O tipli belə xüsusi nəyisə giriş vermək, aynən. İndi məsələn bunları düşünəndə ki, nə var idi onu deməyə, amma o vaxt mən birbaşa bilmədim də. Nəysə, burasını çox uzatmayım. Çox yaxşı oldu yəni. Yəni nə sual verdisə, məni tanımaq üçün çoxlu suallar verirdi və o sualları çox yaxşı şeydir. Mən özüm suallar verdim onlara. Ümumiyyətlə necə menecer olduqlarını soruşdum da ki, bəlkə elə bir menecer tiplərdir ki, mənlə heç uyğun gəlməyəcək. Siz belə bir şey deyim. Mən belə bir strategiyamda onsuz da elədiyim belə bir şey var idi ki, lap başından bəri. Mən o mitinqə gedəndə onlar məni seçirlər yanaşması ilə getmirdim. Mən də onları seçirəm. Başa düşdünüz? Bir var ki, o qul kimisən də elə bilsən, ya da belə deyim, qul deməyək də,
Sən qalmısan belə ortada, onlar sənə başlayırlar suallar verməyə, səni seçməyə çalışırlar. Baxırlar ki, sənə dəyərsənmi onların seçimlərinə. Mən o yanaşmayla şey deyildim. Dedim, okey, mən də səni seçirəm. Mən bu dəqiqə çox yerdə ola bilərəm. Mən sadəcə əmin olmaq istəyirəm ki, bu şirkət doğrudan da siz mənə dəyərsizmi? Belə. Və onsuz da o qarşımdakında o siqnalı ötürürdü və mənə qarşı olan yanaşmanı dəyişirdi. Bu da bu mənada da çox yaxşı oldu. Və ondan sonra üçüncü görüşümüzün üstündən bir 3 həftə falan təxminən keçdimi? 2 həftə mi keçdi? Mənə xəbər gəldi ki, sizə biz iş təklif etmək istəyirik və təbriklər və s. ilaxır. Okey, mən bildim ki, bu cəbdir. Bu arada da bu proses gedərkən mənim digər tərəfdən o 3-cü şirkət deyirdim sizə ki, farma şirkəti. O şirkətdən artıq görüşün vaxtı gəldi və o görüşdə də çox prestijli proqram idi. Mən səhv elədim. Mən necə səhv elədim? Amma necə səhv elədim? O görüşə hazırlaşa bilmədim. Çünki başım Zanofya qarışmışdı. Başa yəni insan bu arada oradan da iş də davam edir, hər şey davam edir. Sən sadəcə bunların hamısını paralelində aparmalısan və onlar bilmirəm. Mən o görüşə hazırlaşa bilmədim və verəcəyim cavablar əvvəlcədən bilirsiniz necə? Məsələn, müraciət edirsiniz, o proqramdır və yaxud da pozisiyadır nədirsə də, siz onun pozisiyanın nə olduğuna baxmalısınız və gərək cavablarınızı ona uyğun verməlisiniz. Sizin elə bir belə deyək, xəzinəniz mi deyim var, bir şey var və siz qarşınızdakı insana o xəzinədən çıxarıb verdiyiniz şeylər, sizdə çox şey var, amma ona lazım olanı verməlisiniz də siz. Ona görə gərək əvvəlcədən adam yaxşı hazırlaşa. Mən hazırlaşa bilmədim. Baxmayaraq ki, qarşımdakı insanı çox heyrətləndirdim, çox bəyəndi və s. amma seçən adam o deyildi. Seçən adam o deyildi. Ona görə də job position'ının lazım olduğu və yaxud da istədiyi şeyi verə bilmədim. Çox peşman oldum sonradan. Ona dedim, okey, heç nə olmaz yəni. Bu da belə oldu yəni. Amma mənim üçün çox yaxşı dərs oldu. Sizə də bu belə kiçik bir tövsiyə məndən. Belə, sadəcə belə bir şey deyim. İndi geriyə dönüb baxanda o suala geri qayıdaq. Mənim üçün müraciət daha doğrusu iş axtarma prosesi çətinmi oldu desəz, yox, çətin olmadı. Bəzi hissələr olurdu ki, mən özümə şübhə eləyirdim ətrafımdakı insanların təcrübələrinə görə, ətrafımdakı insanların mənə dedikləri şeylərə görə. Yəni hamısını yox da bəzi insanlar məsələn deyirlər ki, sən də şey olmadın, sənə də feedback hələ ki gəlmədi falan. Halbuki heç mən o qədər müraciət etməmişəm. Belə bir şey deyim sizə, deyirdim sizə yanvar ayından sonra mən artıq strategiyanı dəyişdim. Və yanvar ayında mən müraciət elədim Zanofya və ondan sonra zaten fevralda feedback gəldi və alındı da, eləcə də o birisi şirkətdən. Yəni mənim yanvar ayında qərarı verib də, o qərarı həyata keçirməyimdən sonra çox bir şey olmadı. Çox ara keçmədi də belə deyək. Amma mənə qıraqdan deyilən məsələn o idi ki, ada sənə də hələ cavab gəlməyib. Görsən axtarırsan amma sənə belə hələ cavab gəlməyib kimisindən də. Mən amma bunu sizə tövsiyə edirəm ki, həmişə özünüzün dəyərini başa düşün. Yəni müqayisə eləmək lazım deyil. Sənin dəyərin başqadır, başqasının dəyəri başqadır və müqayisə eləmək, profilləri müqayisə eləmək olmur. Çünki heç birinizin, belə deyim, bəlkə də bu dünyada heç bir nəfər yoxdur ki, mənlə tam eyni profilə sahib olsun. Eyni profilə sahib olsa belə o adamla mən eyni, auramız fərqlidir, danışacağımız şeylər fərqlidir. Ona görə bu kimi müqayisələrə gəlmir. Və hərənin öz şansı da var. Bunda şans faktoru da ortada oynayır da, rol oynayır. Mən özümə bir nöqtə oldu ki, şübhə elirdim ki, ayda mənə gəlmir də. Mən gözləyirdim ki, əslində mənim üçün çətin olmaz, amma axı gəlmir belə bu kimi də. Və sonra tap hamısı gəlməyə başladı. Və mən öz-özümə dedim ki, bir də özünə o cür şübhə eləmə də. Yəni insanların başqalarının təcrübələrinə baxıb özünə eləmə. Çünki uzun müddət axtarışda olub da tapa bilməyən insanlar var. Burada müxtəlif səbəblər var. Məsələn, Alman dili olub və s. də. Amma eyni deyil də. Amma mən ümumiyyətlə xarici uşaqlar da bu vəziyyətdəyilər. Ümumiyyətlə bazarın vəziyyəti ümumiyyətlə göz qabağındadır da. Çox çətindir iş tapmaq və sən elə bilirsən ki, səndə də elə olacaq. Amma eyni deyil. Bunu ağlınızdan çıxarmayın.
Ona görə mənim üçün iş axtarmaq çətin olmadı. Amma işi tapandan sonra müqaviləni almaq çox çətin oldu. Deyim sizə niyə? Deməli, Sanofi kimi şirkətlər, yəni böyük şirkətlər, bu arada Sanofi deyirəm, Opella da əslində, amma Opella Zanofinin unity idi, division idi və o artıq ayrıca bir şirkət oldu, Zanofidən ayrıldı. Bu kimi şirkətlər, yəni böyük şirkətlər, hansı ki çoxlu hiyerarxiyası var da belə deyək, bu kimi şirkətlərdə qanunlar xüsusi rol oynayır. Niyə deyirəm bunu? Belə bir problem oldu ki, mənim əslində başqa məsələlərdə olum, çox detallara girməyəcəm, indi video çox uzanır. Əsas məsələ sizdə maraqlandıracaq bir məsələ. Məndə belə bir problem oldu ki, mən tələbə idim. Bu adamlar istəyirdilər ki, mən ən tez zamanda işə başlayım, full time işə başlayım. Və mən ətrafımdakı dostlardan, tanışlardan görmüşdüm başqa şirkətlərdə ki, onlar bu sizə yeni məlumat ola bilər. Magistr oxuya full time iş təklifi alıb və vizalarını dəyişib, iş vizası və yaxud da blue card vizası dəyişib oxuya bilirdilər. Təhsil davam edir paralelində. Amma bunu eləyirlər. Məsələn, Deutsche Börse kimi şirkətdə heç problem olmurdu. Yəni hətta belə deyim sizə, şirkətə deyirsən ki, okey, mənim bu dəqiqə vizam yoxdur da. Yəni hal-hazırdakı vizam tələbə vizasıdır və tələbə vizasından getmir. Elə şirkət olur ki, deyir ki, okey, sən işləmədiyin illik full time iş günləri vardı balansında olan. Okey, gəl işlə o ərəfədə bizim üçün full time. Məsələn, elə deyən şirkət olur. Sonra məsələn, elə şirkət olur ki, deyir ki, okey, müraciət elə vizaya, yeni vizaya və al, görüş vaxtını al və görüş vaxtını alandan sonra o görüş vaxtını göstərməyin bizə sübutdur ki, sən görüşə gedəcəksən də, yəni. Məndə isə elə olmadı. Məndə qətiyyən elə olmadı. Mənə dedilər ki, bir dəqiqə, sənin kağızın üstündə Zusatzblatt deyilən bir şey var. Vizanın əlavəsidir. Orada yazılıb ki, bu insanın full time işə götürülməyi, daha işlədilməsi ona verilən o gündən o tərəfə qadağandır. Dedilər ki, yəni biz burada bir şey eləyə bilmərik. Sən gərək getdilər hüquqşünasla danışdılar. Nə bilim, burada da arada vaxt gedir də, yəni nəyi var, vaxt gedir. Bəlkə də belə deyim sizə, ümumiyyətlə mənim qəbul gələndən sonra onlarla bəlkə 6 dəfə, 5 dəfə görüş eləmiş ola bilərəm. Zənglər, görüşlər, nə qədər olar? Azı deyirəm ha, bəlkə də ondan çox idi, belə deyim. Orada nə eləmirlər? Müqaviləni də vermirlər ha mənə ki, mən müraciət eləyim. Oradan da vaxt itiririk. Müqaviləni də mənə vermirlərdir ki, biz sənə bu müqaviləni çıxarmağımız üçün orada yazacağıq. Biz onu yazmağımızla bu artıq qüvvədə sayılır, sən imzalasan və biz burada qanuna zidd gedirik. Sənin təhsili və negativi ola bilər, nə bilim. Mən də bunları izah eləyə bilmirəm ki, həqiqətən əlaqəsi yoxdur. Onsuz da mən sonlarındayım universitetin. Hələ yəni heç orada deyil də, amma mənə inanmırlar. Mənim dediyimi qəbul etmirlər də, qanuna uyğun getmək istəyirlər. Və götürdülər, bu qərara gəldilər. Hüquqşünas belə bir təklif elədi ki, okey, gəlin, belə eləyək. İyul ayında işə başlasın Fatima. İyul ayından sentyabr ayının 30-una qədər part-time işləsin. Part-time dediyim, yəni tələbə olaraq da mənə işə götürmək. Work Student bir şeyi də vermədilər, müqaviləsi də vermədilər. Part-time vizası, part-time müqaviləsi verdilər. Və o müqavilədə elə bir şərt qoydular ki, universitetin semestr tətili olan vaxtı mən full time işləyim. Belə. Və oktyabrın 1-dən etibarən də mənə ömürlük müqavilə verdilər və hamısını şey edilər və onunla bu bir yerdə mən artıq sonunda müraciət eləyə bildim Blue Card vizasına. Blue Card vizasını bu arada aldım. O da yaxşı getdi, rahat getdi. Yəni 4 illik verdilər. Belə, yəni o qədər vaxt aldı, o qədər, yəni təsəvvür edin ki, aprel ayının əvvəli ya da martın axırı, 31-nə yaxında belə martın çox axırları mən bildim ki, mənə offer gələcək və bundan düz iyun ayının əvvəlinə ya da mayın sonuna qədər olan vaxt sadəcə mənim o müqaviləni almağa çalışmağım idi, yəni. Sizə ona görə ümumi tövsiyəm odur ki, alman dilini qətiyyən göz ardı eləməyin.
Yəni düzdür, iş tapa bilərsiniz, amma o sizin şirkətinizdən çox asılı olacaq. Yəni biraz riskə atmış olursunuz da özünüzü. Ola bilər ki, burada bu videoda dediyim şeylər, yəni mənim məsələn mənim üçün yarayan şeylər sizin üçün heç yaramasın. Bu da ola bilər. Dediyim kimi, hər kəs fərqlidir. Hər kəs üçün başqa şanslar, imkanlar var. Amma hər birinizə çoxlu uğurlar arzulayıram bu prosesdə, əgər bu prosesdən keçirsinizsə və yeah. Başqa sözüm yoxdur əslində. Yeah. Just take care. Bye bye.